Baytarlıq əməkdaşları Goranboyda reyd keçiriblər. Reyd zamanı rayon sakini İlqar Rızayevə məxsus tövlədə sanitariya qaydalarına uyğun olmayan ət kəsimi və dəri yığımı yer aşkarlanıb. Məlum olub ki, obyektin heç bir sənədi yoxdur və qeyri-qanuni fəaliyyət göstərir. Həmçinin tövlədə yaradılmış sallaqxanada soyuducunun olmadığı, ətlərin antisanitar vəziyyətdə saxlanıldığı üzə çıxıb. Təsərrüfat sahibinin avtomobilinə baxış keçirildikdə isə 125 kiloqram mənşəyi məlum olmayan ət aşkarlanıb. Ətdən nümunələr götürülərək müayinə edilməsi üçün Respublika Baytarlıq Laboratoriyasına göndərilib. Nəticələr məlum olduqdan sonra müvafiq tədbir görüləcək. Obyektin sahibi olan İlqar Rızayev bildirib ki, heyvanları Goranboyun Qızılhacılı qəsəbəsindən alaraq ev şəraitində kəsir. Bu şəkildə kəsib satdığı ətdən isə hələlik narazılıq edən olmuyor. Heyvanı bax kəsir burada. Hansı ki, burada Baytarlıq sanitariya vəziyyətinə qətiyyən rəayət olunmur. Heç burada nəinki heyvan kəsilmək, burada direk heyvan saxlamaq hələ bir olmaz. Hələ bir yaxın gəldi, gəldi, bir çəkmişlər, bax. Burada dəri yığımı ilə məşğul olun. Heç bir rəayət olunmadan, baytarlıq qaydalarına rəayət olunmadan dəri saxlanmalarını burada saxlayır. Sıraxa gün, Qızılhacılı Oktyabr kəndindən. Almışam heyvanı, 300 manat özünə vermişəm, 10 manatda maşın polisini vermişəm. Gətirib paparan görsən, qırmızın olan birin qabağı. Qazelin dalını saxlayıb ora, heləmi. İnəyi mən qazeldən düşürmüşəm orada, deyib damatı qonşuların gözünün qabağında. Gətirib bağlamışam dama. Bugünlərdə heyvanı danışmışam kəskiyə verməyə. Gün ortadan əvvəl heyvanı kəsmişəm, gördüm, milçək imkanı vermir qarmaqda. Gətirib papu xaladinikə yığmışam.